Hörmətli tamaşaçılar, EFİRDA TV xəbərin saat 15-i olan buraxılışıdır. Əvvəlcə anostlara nəzər salaq. Sabah prezident İlham Əliyev xalqa müraciət edəcək. Antonio Gutiérrez Azərbaycanın pandemiya qarşı qlobal təşəbbüslərini yüksək qiymətləndirdi. Vətən müharibəsinin şəhidləri İstanbulda anıldı. Taliban hökuməti beynəlxalq ictimaiyyətə çağırış etdi. Almaniyada Bundestag seçkilər başladı. İndi isə daha ətraflı. Sentyabrın 27-sində saat 10:00-da Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Anım günü ilə əlaqədar xalqə müraciət edəcək. Müraciət televiziya kanalları ilə yayımlanacaq. Prezident İlham Əliyevin Rusiyanın nüfuzlu "Natsionalnaya oborona" jurnalının baş redaktoru tanınmış hərbi ekspert İqrar Çenke ilə müsahibəsi və BMT Baş Assambleyasının 76-cı sessiyasındakı çıxışı Rusiyanın ictimai və siyasi dairələrində eləcə də mətbuatında böyük əks-sada doğurub. Ölkənin bütün aparıcı mətbuat orqanları Azərbaycan prezidentinin müsahibəsindən və BMT tribunasındakı çıxışından mühüm məqamları manşetlərə çıxarıblar. Daha ətraflı Rusiyadakı xüsusi müxbirimiz Fərid Əkbərov xəbər verir. İkinci Qarabağ müharibəsinin gedişinin, aparılan danışıqların, üçtərəfli bəyanatın imzalanmasının detalları, azad olunmuş ərazilərdə görülən quruculuq işləri. Prezident İlham Əliyevin bu və digər məsələlər barədə fikirləri şimal qonşumuzun əksər media resurslarında şıqlandırılıb. Təs agentliyi Prezident İlham Əliyevin müsahibəsindən bir çox məqamlara xüsusi yer ayıraraq dövlət başçısının həm də MT baş assambleyasının 76-cı iclasında çıxışından əsas fikirləri agentliyin xəbər lentində önə çəkib. Ölkənin aparıcı federal agentliyi Prezident İvan Əliyevin nitqindən bir sıra mühüm məqamları sitat gətirib. Vestiy Kavkaza agentliyində yayımlanan Əliyevin müharibə və sülh haqqında əlamətlər müsahibəsi adlı məqalədə siyasi ekspert Mikhail Bilyev yazır ki, Azərbaycan prezidenti ölkəsinin münaqişənin davamında maraqlı olmadığını bir daha bəyan edib. Nezru nəşri isə Azərbaycan prezidentinin erməni lobbisinin Qarabağdakı münaqişənin mahiyyətini tərif etməsi və İkinci Qarabağ müharibəsinin gedişinə ilk günlərdən dünya mediasında yüksək maraq göstərilməsinə, nələr baş verdiyi, münaqişənin səbəblərinin nədən ibarət olduğu, kimin işğalçı, kimin isə işğalın qurbanı olduğu barədə həqiqətin mümkün qədər çox ölkənin ictimaiyyətinin diqqətinə çatdırılmasının vacibliyinə dair dediklərini oxuculara çatdırıb. Reyanovs iste agentliyi, Lenta.ru, Vzglyad.ru, Gazeta.ru kimi milyonlarla oxucusu olan informasiya resursları da Prezident İlham Əliyevin Qarabağ münaqişəsinin həllində Rusiya Prezidenti Vladimir Putin'in bölgədə vəziyyətin sabitləşməsində Rusiya sülhəramlı kontingentinin rolu barədə səsləndirdiyi fikirləri oxucularına təqdim edib. Fərid Əkbərov, İctimai Televiziyanın Rusiya bürosu, Moskva Xarici İşlər Naziri Ceyhun Bayramov BMT Baş Assambleyasının 76-cı sessiyasının yüksək səviyyəli həftəsində BMT-nin Baş katibi António Guterres ilə görüşüb. Ceyhun Bayramov BMT Baş katibinə işğaldan azad edilmiş ərazilərdəki vəziyyət, Ermənistanın törətdiyi dağıntılar və mina təhlükəsi barədə məlumat verib. Nazir həmçinin Ermənistanın hələ 1-ci Qarabağ müharibəsi zamanı itkin düşən 4 minə yaxın Azərbaycanlı barədə bu günədək heç bir məlumat vermədiyini və bunun qəbul edilməz olduğunu vurğulayıb. Baş katib António Guterres Azərbaycan prezidentinin qoşulmama hərəkətinin sədri qismində irəli sürdüyü COVID-19 pandemiyasına qarşı qlobal əhəmiyyətli təşəbbüslərini yüksək qiymətləndirib. Baş katib həmçinin dayanıqlı inkişaf məqsədlərinin icrası sayəsində Azərbaycanla milli səviyyədə görülən işləri təqdir edərək BMT-nin bu istiqamətdə ölkəmizlə əməkdaşlığın daha da dərinləşməsində marağını ifadə edib. Antonio Gutiérrez o cümlədən Azərbaycan prezidentinin təşəbbüsü ilə həyata keçirilən COVID-19 pandemiyası ilə mübarizəyə həsr olunan Baş Assambleyanın xüsusi sessiyasının əhəmiyyətini vurğulayıb. O, Ermənistan-Azərbaycan münaqişəsinin humanitar fəsadatlarının aradan qaldırılması və regionda davamlı sülh və təhlükəsizliyin təmin olunmasının vacibliyini vurğulayıb. Azərbaycanın 44 günlük vətən müharibəsinin başlanmasının il dönümü münasibəti ilə Türkiyənin İstanbul şəhərində şəhidlərin anım tədbiri keçirilib. İki ölkənin gənclər fondunun təşkilatçılığı ilə keçirilən tədbir çərçivəsində əvvəlcə İstanbulun tarixi Ayasofya məscidində şəhidlərin ruhuna süb namazı qılınıb. Sonra yerli və xarici media qurumlarına bəyanat səsləndirilib. Bildirilib ki, Azərbaycan ordusunun uğurlu əməliyyatı nəticəsində Qarabağ müharibəsinin qısa zaman ərzində Azərbaycanın lehinə bitməsinin əsas səbəbi ölkə prezidenti İlham Əliyevin qətiyyətli mövqeyi olub. Türkiyə prezidenti Rəcəp Tayyib Ərdoğan müharibənin ilk günlərindən Türkiyənin hər zaman Azərbaycanın yanında olduğunu və qardaşını heç vaxt tək buraxmadığını söyləyib. Türkiyə və Azərbaycan qardaşlığı tarix boyu ən çətin dövrlərdən keçib. Bütün şehitlerimize Allah'tan rahmet diliyorum. Gazilerimize de sağlık, sıhhat Rabbim versin inşallah. Bizim için çok önemli bir gün. Yaklaşık bir yıl oldu. 44 günlük muharebenin başlandığı gündü. Gerçekten ciddi bir mücadele verildi. Büyük bir azimle savaş verildi. Ve günün sonunda Ermeni terör devletinden Karabağ toprakları, kendi öz topraklarımız tabiri caizse azat olunmuş oldu. Çok mutluyuz. İnşallah bundan sonra böyle bir süreç yaşanmaz. Bizim can dediğimiz ikinci bir e, devlet yok tarihimizde. O yüzden e, Türkiye ve Azerbaycan kardeşliğinin e, her anlamda pekişmesi için elimizden geleni yapmaya gayret ediyoruz. Devam da edeceğiz. Türkiye Gençlik Vakfı olarak Azerbaycan Gençlik Fondu ile ilişkilerimizi devam ettiriyoruz. Karabağ zaferi bizim yıllardır beklemiş olduğumuz bir zafer. Ve e, Azerbaycan kadar biz de çok mutlu olduk, çok sevindik. Bu zaferleri inşallah Allah devamını da nasip eder. Sabah səhər saat 9.00-dan bütün ölkə ərazisində də dini ibadət mərkəzlərində şəhidlərin ruhuna dualar oxunacaq ibadətlər ediləcək. Bu proses ictimai televiziyada canlı yayımlanacaq. Azərbaycanla Rusiya təhsil sahəsində də əlaqələrini inkişaf ettirir. İki ölkənin nüfuzlu ali məktəbləri arasında birgə layihələr həyata keçirilir. Bu günlərdə Azərbaycanın AD universitetilə Moskva Dövlət Beynəlxalq Münasibətlər İnstitutunun birgə həyata keçirdiyi MBA finans proqramı layihəsi bu əməkdaşlığın yeni nümunəsini ortaya qoyub. Daha ətraflı Rusiyadakı xüsusi müxbirimiz Fərid Əkbərov xəbər verir. Sentyabrın 13-dən başlayaraq kərf dərsində davam edən MBA maliyyə proqramının dinləyiciləri üçün ilk Moskva modulunun birinci mərhələsi yekunlaşıb. ADAM Universiteti ilə birgə həyata keçirilən proqramda Azərbaycandan olan tələbələr də iştirak edib. Azərbaycanlı dinləyicilər korporativ maliyyə, İslam maliyyəsi, rəqəmsal maliyyə və fintech kursları keçiblər. Təcrübə üçün onlara Rusiyanın ən böyük şirkətlərinə getmək imkanı yaradılıb. Последние 2 года Son 2 ildə iki ali məktəblər arasında əməkdaşlıq daha səmərəli olub. Yeni profilli və müasir dövrün tələblərinə cavab verən mütəxəssislərin hazırlanmasına xidmət edəcək ikinci bir magistr proqramı da yaratmağı planlaşdırırıq. Proqramımız bu diplomu, 2 -diplomu. Bu illik proqram. Ali məktəblərimizin 2 illik birgə proqramı ingilis dilində həyata keçirilir. Proqramın 1-ci ili Bakıda keçdi, 2-ci ili isə Moskvada keçir. 2 həftə ərzində bizim universitetin ən yaxşı müəllimləri mühazirələr oxuyublar, кейslər keçiriblər. Azərbaycanlı dinləyicilər 1 кейs bir bankdan, 1 кейs də Gazpromdan alıblar. Dinləyicilər hər iki nüfuzlu ali məktəbin ikili diplomunu əldə etmək imkanı qazanır burda həm İslam bankçılığı, həm Advanced Corporate Finance, həm həl hazər ki maliyyə bazarlarında burda olan digital finance transformation, fintech modelləyə üzrə məlumatlandırdıq və bir sıra görüşlərimiz həyata keçirildi. Bu ilin noyabrında keçirilməsi planlaşdırılan növbəti moduldə isə Azərbaycan oğlan dinləyiciləri Rusiya dəmiri yollarının maliyyə departamenti, mərkəzi bankı, Moskva birjası və digər nüfuzlu şirkətlərdə görüşlər gözləyir. Fərid Əkbərov, İctimai televiziyanın Rusiya buyruqosu, Moskva. Afqanistanda yenicə hakimiyyətə gəlmiş Taliban hərəkətinə qarşı müxtəlif ittihamlar irəli sürülür. Bəzi ölkələr onların ölkəni idarə edə bilməyəcəyini iddia edərək rəsmi kabiliyyə münasibət qurmağa ehtiyat edir. Amma Taliban üzvləri özlərini təsdiq edəciklərini, sadəcə bir qədər zamana ehtiyac olduğunu bildiriblər. Afqanistanda iqtisadi vəziyyət isə gündən-gündən çətinləşir. Beynəlxalq İctimaiyyət Talibanı tənqid etməzdən əvvəl ona özünü doğrultmaq üçün 20 ay vaxt verməlidir. Bunu hərəkətin elan etdiyi müvəqqəti hökumətin iqtisadiyyat naziri Qareddin Məhəmməd Hənif bildirib. Biz əvvəlki rejim kimi dünyadan bizə yardım göstərməsini və ya bizimlə əməkdaşlıq etməsini istəmirik. Dünya ictimaiyyəti əvvəlki hakimiyyətə 20 il kömək etsə də, yenə də onlar uğursuz oldular. İstəyimiz odur ki, bizə 20 ay verilsin, sonra uğur qazanıb qazanmadığımıza dair məhkəmə etsinlər. Statın sonu. Bir neçə gündür Taliban Əfqanistanla Tacikistan sərhədində yerləşən Tahar əyalətinə minlərlə xüsusi təyinatlı əskər topluyor. Talibanın mətbuat katibi Zabiullah Mücahid xüsusi təyinatların əyalət ərazisində təhlükəsizliyin təmin olunması üçün bölgəyə cəlb olunduğunu deyib. Bu arada Əfqanistanda sosial vəziyyət ağırlaşmaqdadır. Vətəndaşlar ərzaq və digər tələbat mallarının qiymətlərinin gündən-günə artmasından, iş yerlərinin ləğv olunmasından narazıdır. Həmçinin ölkənin bir sıra əyalətlərində hökm sürən quraqlıq acılıq təhlükəsi yaradıb. Almaniyada Bundesdaga seçkilər üçün seçki məntəqələri yerli vaxtla saat 8-də açılıb. Federal Statistika İdarəsinin məlumatına görə təxminən 60 milyondan çox ölkə sakini səsvermə hüququna malikdir və parlamentin gələcək tərkibini onlar təyin edəcəklər. Seçkilərdən sonra Bundesdagda mandat bölgüsü əsasında yeni hökumət qurulacaq ki, onlara yeni kansler başçılıq edəcək. Amerika Birləşmiş Ştatlarının Montana ştatında sərnişin qatarının raysdan çıxması nəticəsində azı 3 nəfər həlak olub, 50 nəfər isə xəsarət alıb. Hadisə zamanı qatarda 147 sərnişin və 13 ekipaj üzvü olub. Hazırda hadisə yerinə 6 rayondan xilaseticilər cəlb olunub. Hadisənin baş vermə səbəbi barədə məlumat yoxdur. Qəza ilə əlaqədar Amerika Birləşmiş Ştatlarının Nəqliyyatda Təhlükəsizlik Milli Şurası araşdırma aparır. İspaniya hökuməti Cumbreviexa vulkanının püskürməsi nəticəsində yaranan tüstü və kül buludları səbəbiylə Palma adasındakı hava limanının fəaliyyətini dayandırıb. Hadisə ilə əlaqədar 6000 insan təxliyə edilib. Həmçinin 400-dən çox bina və 14 kilometrlik yol dağılib. Mütəxəssislərin fikrincə püskürmə 24 gündən 84 günə qədər davam edə bilər. Hazırda hava limanı işini dayandırdığına görə bərəyə bilet almaq istəyənlər növbəyə düzülüb. Gəmiçilik şirkətləri tələbatın artması səbəbindən rəislərin sayının artırılacağını vəd verir. Çinin cənub-qərbində torpaq sürüşməsi nəticəsində azı 10 nəfər itkin düşüb. Təhlükəsizlik səbəbindən qəza yerinə gedən yollar bağlanıb. Xatırladaq ki, Çində güclü yağışlar bir neçə gündür ki davam edir. Ötən gün Çinin mərkəzində yerləşən Henan əyalətində yağış nəticəsində bir nəfər həlak olub, 2 nəfərin isə itkin düşdüyü bildirilir. Hadisə səbəbi ilə təxminən 8000 insan təxliyə edilib. Bakının bir sıra yerlərində evləri yağış suları basıb. Yağıntıların törətdiyi fəsadların aradan qaldırılması üçün Fövqəladə Hallar Nazirliyinin müvafiq qurumlarının canlı qüvvə və texnikası, su çəkmə və digər təxirəsalınmaz təcili tədbirlər həyata keçirib. Belə bu buraxılışımızın sonuncu xəbəri idi. Sağ olun, sağlamat qalın.